Yevlaqda Yeni Azərbaycan Partiyasının yaranmasının 30 illiyi münasibətilə Yeni Azərbaycan Partiyası Uğurlu 30 il adlı ağacəkmə aksiyası keçirilib. Aksiyada Yevlaq şəhər icra hakimiyyətinin başçısı Anar Tağiyev, partiya fəalları, rayon də fəaliyyət göstərən idarə, müəssisə və təşkilatların rəhbərləri və əməkdaşları gənclər iştirak ediblər. Ərazinin reliefinə uyğun olaraq müxtəlif 400 ağac əkilib.